Bəli, ibn Sirinin əksincə, əgər düşüdə bəliklərini daraq hüqtüdə görsə, şükürülçünün fil ətvarını aynilətədi. Xüsusən bu, öz vaxtı da bolsa. Əgər daraqdan yaşıq bəliklərini üzüb olsa, ya ki kimdir ınge versə, şükürülçünün fil ətvarı kuş və saz ekənəgə dəlildir. Əgər daraqdan yangi bəlikini üzüb olganını görsə, bəliknin miqdarıya müvaffaq pul hasıl bolşunu bildirədi. Cabir Məğribi aytadı ki, şirin meyvəli daraqlarının bəlikləri Kulkunun yaxşı ekeneğe dəlildir. Açık meyveli daraqlarının bəlikləri kulkunun yaman ekeneğe dəlildir. Açık meyveli daraqlarının bəlikləri batıl kulkunu bildirədi. Meyve kılmadigan daraqlarının bəlikləri dirham və dinar kulkunu bildirədi. Tabirçilərinin aytışıca meyveli daraqlarının bəlikləri dirham və dinarını bildirədi. Dostlar, kanalga azab olin, yangilikdən ötkəzib yubormayın.